Olmasın bu olsun filminin indi səsləndirəcəyi məşhur bir sitat əminəm ki hamınıza tanışdır. Bazar cəmaatının Məşədi İbadı məsxərəyə qoyaraq səsləndirdiyi qızın iki adaqlısı var kəlməsi. Məşədi İbadın iki adaqlılı qızından olmasa da mübahisəli torpaq sahəsinin iki sahibindən danışacağıq. Belə ki, verilişimizə müraciət edən Həmzəyevlər ailəsinin üzvü deyir ki, ağlına gəlməyən başlarına gəlib. Ətraflı Dilşad Xəqani qızı danışacaq. Verilişimizə müraciət edən Emin Həmzəyevin problemi hazırda ölkə hüdudlarından kənarda olan bacısı Gülşən Həmzəyevaya Masazır Bələdiyyəsi tərəfindən verilmiş torpaq sahəsi ilə bağlıdır. Emin Həmzəyev iddia edir ki, 2005-ci ildə qəsəbənin əvvəlki bələdiyyəsi tərəfindən onlara verilən torpaq sahəsinin 200 kvadrat metrlik ərazisi hazırki bələdiyyə tərəfindən başqa bir vətəndaşa ev tikmək üçün satılıb. 1980-ci ildən burada yaşadığımıza görə saxozda işləyib atam. Bacım, onu 2005-də bələdiyyə tərəfindən torpaq paylanırdı. Bizə də əmlak payı kimi buradan 6 sot yox, 8 sot torpaq verilib. 8 sotu da qanunu sənətlə, bələdiyyənin pulunu keçirməklə, bunu bacım alıb özünə. Bu da bugünkü gündə də gəlir ki, torpağın 2 sotunu satıblar. Bir də xəbər tutmuşam, ev tikilir. Mən neçə vaxtı gəlmədim, getmədim, baxmır. İndi də bələdiyyə gedirəm, bizə dəfə qəbul eləyib, sənətlərə baxıb, deyib, hə, yaxşı, yoluna qoyacaq. İndi gedirəm, ya qapıda gözləməliyəm saatlarla, ya da ki, vabşim, deyirlər, yoxdur burada bu adam. Emin Həmzəyev deyir ki, torpağın ilkin sənədləşməsindən sonra digər sənədlərin toplanması işi ilə vaxtı ilə evin böyüyü atası məşğul olub. Sonralar isə atasının səhhətində problem yarandığından ailənin qayğıları da artıb. Torpağın sənədləşmə məsələsi arxa plana keçib. Beləcə, nə sözü gedən torpaq sahəsini abadlaşdıran olub, nə də burada tikinti edən. Üzərinə insan ayağı dəyməyən bu ərazi sahibsiz torpaq sahəsi kimi unudulub. Günlərin bir günü isə sahibi onun ərazisinin hasarlanmasından xəbər tutub. Atam 2 il insul xəstəsi oldu, ondan da sonra vəfat etdi, da başımız qarışdı ona. İndi yəni mən baxıram sənət işinə. Ona görə də 8 sot, mən 2 sota az da pul verməmişəm. Orada rüsum ödəmişəm, qanunun hamısını. Bəs mənim pulum, bunu onsuz da yoluna qoymalıdır ki, bu xəritədə də var, çəkdiyocu da var. Bunun hamısını eləyib ki, hasar tikiləndən sonra müraciət eləmişəm. Bu da 3 aydır bu işlər gedir. Elə hamı deyir gözdə, o deyir gözdə. Adi 110 minlik xəttə, qaynaq xəttinə zəng elədim, deyir bizlik deyil. Bəs mən kimə deməliyəm? Emin Həmzəyevin səsləndirdiyi iddialarla bağlı öncə Gülşən Həmzəyevanın torpağının 2 sotunda mənzil inşa etmiş Rasim Mərdanovla əlaqə saxladıq. Rasim Mərdanov bildirdi ki, sözü gedən torpaq sahəsi ilə bağlı bələdiyyə tərəfindən ilkin sənədlər verilib. Həmin sənədlər əsasında torpağın üzərində tikintiyə başlayıb. Onu da deyim ki, Rasim Mərdanov üzərində mənzil inşa etdiyi torpağın sənədlərini də bizə təqdim etdi. Onun sözlərindən məlum oldu ki, mübahisəli torpaq sahəsinin iki sahibi var. Məsələnin bu yerində üst tutduq Masazır bələdiyyəsinə. Söhbətimizdən məlum oldu ki, vətəndaş Həmzəyev və Gülşən Mirəli qızı Masazır bələdiyyəsinə müraciət etmişdi və həmin müraciət əsasında göstərmişdi ki, ona 2005-ci iyun ayının 20-sində 20 saylı qərarla 8 sot torpaq sahəsi fərdi yaşayışının tikintisi məqsədilə verilməsinə dair qərar qəbul edilmişdi. Sənədləşmə işləri aparılarkən məlum olmuşdu ki, həmin torpaq sahəsi ayrılarkən mühafizə zolağına düşdüyündən 2 sot torpaq sahəsi azaldılaraq 6 sot torpaq sahəsi olmuşdu ki, vətəndaş da Həmzəyev və Gülşən müvafiq sənədlərdə öz imzasını qoyaraq 6 sot torpaq sahəsinə razılıq vermişdi. 2015-ci ildə isə həmin vətəndaşa müvafiq icra hakimiyyətlərindən digər sənədləşmə işləri apardıqdan sonra mülkiyyət hüququnun təsdiq edilməsi ilə bağlı hüquqverici sənəd olan çıxarış təqdim edilmişdi. Hal-hazırda isə həmin vətəndaş ona aid olmayan, yəni Masazır bələdiyyəsinin mülkiyyətində olan torpaq sahəsinin 2 sot torpaq sahəsinə dair iddia irəli sürür. Qeyd etmək istəyirik ki, hal-hazırda Masazır bələdiyyəsi bələdiyyə torpaqlarının idarə etməsi haqqında qanuna müvafiq olaraq mülkiyyətçi olduğundan həmin torpaq sahəsinin hal-hazırda mühafizə zolağına düşüb-düşməməsi ilə bağlı və eyni zamanda torpağın təyinatının hansı torpaq sahəsinə aid edilməsi ilə bağlı yararlı və ya yararsız kənd təsərrüfatı torpaq sahəsinə aid olması və ya yaşayış aid olması ilə bağlı müəyyən edilməsi məqsədi ilə
Azərbaycan Respublikasının Kadastr və Yer Quruluşu Layihə Tədqiqatlar Mərkəzi müvafiq ərizə ilə müraciət etmişdir və hal-hazırda da həmin müraciət qüvvədədir və onunla bağlı müvafiq gözlənti işləri gözlənilir. Bu baxımdan vətəndaşın irəli sürdüyü iddia ki, o bu sahədə ona yanlış məlumatlar verilir və ya hər hansı bir qeyri-qanuni hərəkətlər həyata keçirilir, bu yanlışdır, çünki hər bir sənədləşmələr qanun çərçivəsində həyata keçirilir və bu ilə bağlı əgər torpaq hərraca çıxarılarsa, vətəndaşın da hüququ ola bilər ki, həmin hərraca iştirak etsin və həmin hərracın qalibi ola bilsin. Görünən odur ki, Həmzəyevlər ailəsi mübahisəli torpaq sahəsi ilə bağlı məsələnin həlli üçün məhkəməyə müraciət etməlidir. Ümid edək ki, hüquq müstəvisində qanunvericiliklə müəyyənləşdirilmiş qaydada problem həllini tapacaq.